Deməli, uşaq vaxtı. Bax, bu bizim evimizdir. Buradan gəlib çıxırdı. Bu təpəyə çıxırdı. Bu təpə möcüzəli bir təpədir. Allah təala yaratdığı bir kəndin qənşərində bir təpədir. Bax, kəndin gözəlliyi gör. Nə gözəl buradan görünür. Qara keçdi. Qarasının düzü. Bax, çaxmaq taşı deyilən. Bax, buradır. Görsən bizim evlə arası yaxındır. Gözəlliyə baxın. İndi həyətdən, öz həyətimizdən bax şoşan qırdım. Şoşan bax. Bax bu təpə möcüzəli bir təpədir. Allah təala bunu burada yaradıb kəndin ziyarəti də qəbrəstanlığımızdır. İndi keçəcəyik ora. Möcüzəli. Bu da bizim maşınımızdır. Bu kəndin bulağıdır. Görsən, indi yenə su içəcəm oradan. Belə. Bu da gözəllik. Belə. Bu da ki. Gözəllik budur, bax. Kəndin gözəlliyini görsən, nə gözəl göstərir, bax. Bundan gözəl nə? Bax.